chains, our hearts sink when we jumped. Never ask you why. We kiss, I feel under your spell alone. No one could deny. Don't you ever say I just walked away. I will always want you. I can't let the lie riding from my life. I will always want you. I can't be like a raking ball. I never hit so hard in love. All I want to break your bones. All you ever did was break me. Yeah, you break me. I'll put you high up in the sky. Now you're not coming down. It's only turn you let me burn now. Rashes on the ground. Don't you ever say I just walked away. I will always want you. I can't live without riding for my life. I will always want you. Təşəkkürümüzü bildirmək istəyirik İncəsənət Universitetinin birinci kurs tələbələrinə Miray Abbasova və əlbəttə ki Elsəvər Mustafazadiyə və onları müşahidə edən Old City qrupuna. Bəli, gənclər, biz gecəmizi bu cür əyləncəli başladıq. Siz də yatmırsınızsa, oyaqsınızsa, bizə qoşulun, çünki bugün bizdən bir çox şeyləri öyrənib, bizimlə birlikdə əylənəcəksiniz. Bəli, gecənin elə bu saatında bütün 2x2 olaraq sizi salamlayırıq və bizimlə bərabərsinizsə, nə xoş bizə və əlbəttə ki, sizə. Əlbəttə, icazə verin, dərin təşəkkürümüzü bildirək. Saçma və vizajıma görə xüsusilə Magura Beauty-ə dərin təşəkkür etmək istəyirəm. Saçım üzərində Nərgiz, vizajım üzərində isə Nəzrin çalışdı, hər iki xanıma dərin təşəkkür. Təşəkkür edirəm. Mən isə geyinmə görə hara təşəkkür edəcəm? Nərgiz Ticarət Mərkəzinin ikinci mərtəbəsində yerləşən Kolizioniyaya. Gördüyünüz kimi bugün rəngarəngəm, çünki yay gəldi. Kolizioniyaya yeni kolleksiyalar gəldi, indirimlər gəldi. Kolleksiyonda istəsəniz qol saatı, istəsəniz ayaqqabı, həmçinin orada ətri unudulmaz bir ətirlər var ki, onun qoxusunu heç kim unutmayacaq. Kolizioniyaya mütləq müraciət edin. Və nəzərinizə bir daha çatdıracağım ki, Kolizioniyadan uzağa getmirik. Elə Kolizioniyanın düz yaxınlığında Nərgiz Ticarət Mərkəzinin ikinci mərtəbəsində Jimmy K mağazası var ki, biz dəyərli xanımlar elə yay üçün qarderobumuzun seçimini Jimmy K-dən edə bilərik. Əminəm ki, bizim xanımlar da sizə əlindən gələn edəcək ki, yardımcı olsunlar. Ona görə də yayın qarderobunu hələ də tamamlamamışsınızsa, bu tamamlamaq üçün seçim Jimmy K-dən olsun. İnformasiya dəstəyişimiz var ki, xəbəri anında oxuyuruq. Haradan oxuyuruq? Primetime.az saytından oxuyuruq. Yenidirlər, lakin liderlər xəbəri anında yerləşdirirlər və ən isti-isti xəbərlər, isti-isti görüntülər Primetime.az-da olur. Xüsusilə Pərvizə təşəkkürümüzü bildirir, çünki bizim veriliş haqqında məhz bütün məqalələri Pərviz dərcədir. Mütləq oxuyun, çox maraqlı məqamlar var. Foto tələbatımızı isə əlbəttə bizim dəyərli dostumuz Bakupik saytın əməkdaşları ödəyir ki, hər kəsə, hər birinə dərin təşəkkürümüzü bildirir ki, həftə içi 7 gün 24 saatı demək olar ki, bizimlə bərabərdirlər. Çünki bütün anları, bax, elə onlar lentə alırlar. Siz də öz özəl foto sesiyalarınızı, love storylərinizi, ailənizin hansısa bir özəl gününü qeyd etmək istəyirsinizsə, onu Bakupiksiz etməyin. Çünki onlar əmanətə xəyanət etmir. Qısa bir fasiləmiz olacaq. Fasilədə nələr olacaq? Bugün 2x2-də nədən sizə danışacaq? Anonslardan izləyirik. Festivallar qalibi Çölçü filmi. 5 qitəni gəzən ilk filmimizdir. 2x2-də gözlənilməyən sürpriz. Əlim cibimdədir, ağlım başımda.
illər ərzində yığılan sözlərdir onlar hamısı. İstedad bir budursa, bax, bu da istedaddır. Biz dekorumuzu strafora etibar edirik. Ulduzlarımız bəziyir, bax, buraları. Bəli, bunlar. Çünki bizdə tenoplastik, bizim bizim strafor deyirik. Bizim işlərdir bunlar hamısı. Əgər yükünüz varsa, niyə görə o yükü 19-20-yə etibar etmirsiniz? Yüküm ağırdır demeyin, biz sizin bütün yüklərinizi daşıyacaq, evinizdə təmizlik işləri aparacaq, ürəyiniz istəyən tikinti materiallarını da daşıyacaq, pəhlə qüvvəsi, işçi qüvvəsi, təmirçilər, fir, orada sonra daha nələr var? Ay, nələr daha yoxdur, əgər evdə harasa evdən bağa köçürsünüzsə, fikirləşməyin ki, aman Allah, kağız tapmalıyam, dəsmal tapmalıyam, qablaşdırma aparmalıyam, ehtiyac yoxdur. 19-20-yə istənilən mobil operatordan və ev telefonlarından telefon açın, özləri gələcək bütün malları qablaşdıracaq və təhlükəsiz şəraitdə istədiyiniz məkana çatdıracaq. Nəyə görə? Çünki bizim maşınlarda nə var? Bizim maşınlarda naviqasiya sistemi var. Siz hətta təhlükəsiz bir şəkildə özünüz də izləyə bilərsiniz ki, sizin yükünüz hal-hazırda şəhərin hansı tərəfindədir. Bəli, bu sistem heç bir yerdə yoxdur. 1920 böyük bir ilkə imza atdı. O reklama ehtiyacı yoxdur. O sadəcə dostdur və böyük bir işləri, böyük bir yükü sizin əvəzinizə qaldıracaq. Hələ bu harasıdır? Bizim 1920-də təmizlik xidməti də var ki, evlər ərinizin və ofislərinizin təmizliyini 19-20-yə etibar edə bilərsiniz ki, biz hər yanı pırıl-pırıl tərtəmiz edirik. 19-20 bu nömrə əzbərləyin, çünki sizə də gərəkli olacaq. Bəli, necə deyirlər, yük sizdən, daşınması bizdən. Şəhərin ən ekonom və lüks yük daşıma xidməti 19-20 sizin istifadənizdədir. Kiçik və iri həcmli yüklərin daşınması, ev və ofislərin köçürülməsi, hətta yüklərin qablaşdırılmasını belə həyata keçirilir. Usta xidməti, mebel ustası, santexnik, elektrik, əlavə işçi qüvvəsi, inşaat materiallarının daşınması, universal qaldırıcı platforma və ən nəhayət təmizlik xidməti də sizə təklif olunur. Bütün mobil operatorlardan 19-20 nömrəsinə zəng edərək məlumat əldə edə bilərsiniz. Yük sizdən, qayğı bizdən. Gecəmizin tək ulduzu Ulduz 91-11-dir artıq mənim həyat tərzimdir. Səhər oyandım, işə getmək istəyirəm və ya sadəcə, bax, indi siz də oturub gəzməyə getmək istəyirsinizsə, nə etməlisiniz? Bu nömrəyə zəng etməlisiniz. Niyə? Çünki elə ekonom taksi Ulduz 91-11 daim sizin ixtiyarınızdadır. Peşəkar sürücülərimiz Bakını yox, bütün Azərbaycanı 5 barmağı kimi tanıyırlar. Özəl dekorla bəzəmək, hər mövzuya uyğun olaraq aksesuar istəyirsinizsə, o zaman Rapsodinin yeni bir brendi var ki, Nuraiza Collection. Mütləq ora müraciət edin. Hələ xüsus da yay mövsümü ilə bağlı çox möhtəşəm dekorlar var. Dəniz dekorları, istədiyiniz formada və rəngdə dekorları siz oradan tapa bilərsiniz. Həmçinin bağ evlərinizdə biraz bəzəmək istəyirsinizsə, qonaqlarınızın qarşısında biraz lovğalamaq istəyirsinizsə, Nuraiza müraciət edin mütləq. Və əlbəttə ki, kiməsə hədiyə istəyirsinizsə, peşəsinə uyğun hədiyə istəyirsiniz ki, olsun, o zaman düşünmədən seçəcəyiniz yeganə bir məkan Nuraiza Collection olacaq. Təşəkkür edirik Old City qrupuna və davam edirik. Davam edəcək dəyərli qonaqlarımızla, çünki bugün də çox maraqlı bir mövzu ətrafında müzakirəyə deyirəm artıq start verək. Bəli, Mədəniyyət və Turizm Nazirliyinin sifarişi ilə Azərbaycan Film Kinostudiyasında lentə alınmış 21 beynəlxalq kinofestivalda və forumlarda iştirak edərək mükafatlar almış Çölçü filmindən bəhs edəcəyik sizin üçün, çünki film ötən ay yenə də mükafat aldı. Bu mükafat nə oldu, nədən ibarətdir, bilmirəm bu haqda bizə. Filmin rejissoru Şamil Əliyev, ssenari müəllifi Vidadi Həsənov və əlbəttə ki, aktyorlar Bəhruz Vagifoğlu və Cavidan Məmmədli danışacaq. Qarşılayın. Buyurun. Hər vaxtınız xeyir.
təşəkkür edirik dəyərli dostlarımıza. Biz isə davam edirik. Bəli, gəlin elə ilk öncə filmdən başlayaq. Birinci təbrik etmək istəyirəm sizi. Xeyirli uğurlu olsun. Bəruz artıq ikinci dəfə də bizim studiyada. Dəyişiklik yoxdur ki, qoyduğun kimi qalıb. Deməzdim ki, qoyduğum kimi qalıb, çünki bura hər zaman yeniliyə açıqdır və hər dəfə dəyişir və çox gözəldir hər şey. Çox gözəl, sevinirik ki, bizim studiyamızda elə sizin könlünüzcədir. Filmin ideya müəllifi, ssenari müəllifi kimlərdir, nədən başlayaq? Danışın görək, bu film necə oldu, ortaya gəldi? Bu film 2012-ci ildə Mədəniyyət və Turizm Nazirliyinin sifarişi ilə təhvil verilib. İndiyə qədər dünyanın insan yaşayan 5 qitəsini gəzən filmimizdir. Yəni 5 qitəsində festivallarda, kino forumlarda iştirak edib. 32 beynəlxalq festivalda. 32 beynəlxalq festivalda və 12 mükafat alıb. Onların 4-ü baş mükafatdır, 3-ü rejissor işinə görə verilib, 1 mükafatımız ssenari işinə görə verilib, ən yaxşı qadın rolunu ifaçı Salome Demuri alıb və bir neçə jürinin xüsusi mükafatını da alıb və deyim ki, Azərbaycana ilk dəfə platin mükafatını rejissor işinə görə gətirən bax Çölçü mükafat, Çölçü filmidir və Çölçü filmi 4 baş mükafatı da alan ilk filmimizdir, 5 qitəni gəzən ilk filmimizdir hələ ki. Necə oldu lentə alındı? İdeya kimə məxsus idi? Sözsüz ki, ideyanın müəllifi Vidadi müəllim, Vidadi Həsənov. Bu bir gün içində yaranan iş deyildi yəqin ki. Onun haqqında özü danışsa daha yaxşı olar. Günlərin bir günü mən belə deyək də, dəvələrin həyatı ilə bağlı çox maraqlı bir əhvalatı öyrəndim. Öyrəndim ki, bəzən ana dəvələr öz köşəklərini, balalarını qəbul eləmirlər. Bu zaman o dəvəyə baxan insanlar, insanların yanına gəlib and içən kimi bir and içirlər. Duz çörək gətirirlər və duz çörəyə and içirlər. Bu and içmə o qədər sidq ürəklə olmalıdır ki, o dəvə buna inansın və ondan sonra öz balasını qəbul eləyir. Bax, bu qəribə əhvalat məni bu ssenarini yazmağa vadar elədi. Bu həqiqətdir. Bəli. İsmail, bu arada yaxşı məlumatdır, çünki bilirəm ki, o ən Azərbaycanın dəvələrlə bağlı artıq süjet hazırlamağı planlayırsan, hətta tapmışsan da. Bax, bu məqamı unutma. Yəni, bu nağıl deyil, bir həqiqətdir və bunu hər yerdən eşitməyə bilərik ki. Təşəkkür edirik bu ətraflı məlumat üçün və bizim İsmail də əminəm ki, bax, buradan yararlanacaq. Bir də az öncə söylədiniz ki, film Mədəniyyət və Turizm Nazirliyinin dəstəyi ilə yarandı. Filmin ssenarisi Nazirliyinin diqqətini nə ilə çəkdi? Orada çox belə dəyərli, həm də çox tələbkar bir kollektiv var. Onlar bu ssenariləri oxuyurlar, onları bəyənirlər, belə deyək. Ondan sonra tövsiyə olunur ki, bu film çəkilə bilər və yaxud çəkilə bilməz. Sonra da başqa prosedurlar başlayır, ta o zamana qədər ki, filmin ssenarisi gəlir kinostudiya, onun rejissor təyin olunur, aktyorlar heyəti yığılır, texniki heyət yığılır, sonra uzun-uzadı bir çəkiliş prosesi başlayır və bir ildən sonra film tamamlanır. Filmi ümumiyyətlə insanlar izlədikdə heç təsəvvür edə bilməzlər ki, Azərbaycan kəndlərinin birindədir. Elə bir ki, Ərəbistandayıq və quraqlıq, dəvələr, yəni bu xüsusilə belə təşkil olunmuşdur ki, Çölçünün gücünü daha da artırsın, yoxsa? Mən sizə belə deyim də, dəvə anlayışı, dəvə düşüncəsi, dəvə saxlamaq peşəsi Azərbaycandan heç də uzaq deyil. Sadəcə bir dövr oldu ki, bu heyvanların çox az sayda qaldı Azərbaycanda. Amma indi bizim əksər rayonlarımız var ki, orada böyük dəvə fermaları var və bu çox gözəldir. Bax, bu filmdə gördüyünüz o peyzaj, filmdə gördüyünüz o təbiət mənzərələri, hətta dəvələrin özü belə əlbəttə ki, bizim özümüz üçün də belə çox yenilik idi. Və nə yaxşı ki, belə bir film çəkildi, bizim təbiətimizin bu hissəsi də lentə köçürülür. Yenilikdən söhbət açmışkən, biz də sizə bir yenilik təqdim etmək istəyirik. Bizim Orxan artıq ekotur rubrikasına başlayıb. Orada çox böyük yeniliklər var. İlk, səhv etməmsə, rubrikasıdır, ilk buraxılışdır. Elə
rubrika haqqında çox danışmayaq, orada nələr danışa baş verir? Danışa bilcə onu deyək ki, ekologiya ilə bağlı nə varsa hər şey ekoturda olacaq və o, əlbəttə ki, bizim Orxanın təqdimatında bu səfər ekologiyanın hansı sahəsinə stajiş edəcək Orxan bilmirəm, onu artıq ekoturda biləcəyik. Deyim. İnsan təbiətin bir hissəsi olub, hər zaman onunla sıx bağlıdır. Hər birimiz daim ekologiyanın təmizliyinə, ətraf mühitin qayğısına qalmalıyıq. Son illərdə bu sahədə müxtəlif layihələr həyata keçirilir. Yaşıl Asan təşəbbüsünün rəhbəri, eləcə də Asan Könüllüləri Təşkilatının sədr müavini olan Səkinə xanım, bugünə qədər bu layihə çərçivəsində müxtəlif tədbirlərin həyata keçirildiyini bildirdi. Məqsədlərimiz sağlam həyat tərzini aşılamaq idi, ekoloji maarifləndirmə işləri görmək idi və ətraf mühitin mühafizəsi ilə bağlı işləri təşviq etmək idi. Artıq bizə minə yaxın Asan Könüllüsü qoşulmuşdur sırf ekologiya yönümündə. Bir çox layihələr həyata keçirtmişik. Həm təkrar tulantılarla bağlı, tulantıların çeşidləməsi ilə bağlı, təkrar emalı ilə bağlı, daha sonra ekoloji maarifləndirmə görüşləri keçirtmiş həm regionlarda, həmçinin Bakıda. Rəssamlar bilirsiniz ki, rəsimlərini sırf foto şəklindən çəkib rəsim eləyirlər. Amma biz daha çox təşviq etdik ki, həmin rəssamlar çıxsınlar, ekoturlar ki, təşviq etsinlər, təşkil etsinlər və həmin ekoturlar çərçivəsində bir çox rəsimləri təbiətə baxaraq rəsmini çəksinlər. İlk tədbirlərin ekoloji aksiya olduğunu qeyd edən qəhrəmanım, bu aksiyanın onların gələcək layihələrinin təşkil olunmasına böyük təkan olduğunu dedi. Yaşıl Asan özü 2 il bundan qabaq, 2015-ci ilə 1 may irəli sürülmüşdü Asan Könüllüləri tərəfindən. İlk tədbirimiz bizim Yaşıl Dağ ekoloji aksiyamız keçirilmişdi. Yaşıl Dağ deyəndə nə düşünülür? Sadəcə bir çox gənci, vətəndaşı bir araya toplamaqdır və onlar əlində bir kağız tulantısı, evdən olan yığdığı kağızlar tulantısını götürüb birgə bir dağ yaratmışdıq. Yaşıl Asanın gələcəkdəki əsas məqsədi sahibsiz heyvanlara qayğıdır. Sahibsiz heyvanlarla bağlı layihələr həyata keçirdəcək, daha sonra onların sığınacaqlarına baş çəkəcək, çalışacaq ki, uşaq yaşında olan uşaqlara başa salaq ki, heyvanlara əziyyət vermək lazım deyil, incitmək lazım deyil və düşünürük ki, artıq bizim sırf bu layihəmiz artıq xaricilərlə birlikdə əməkdaşlıqlara başlayaq. Dostlar, gəlin biz də gələcəkdə sağlam olmağımız üçün Yaşıl Asanın təşkil etdiyi layihələrə qoşulaq və təbiəti qoruyaq. Təşəkkür edirik Old City qrupuna. Bəhruz Cavidan, istəyirəm, bax, elə siz də filmdə yaratdığınız obrazlar haqqında bizə bir neçə maraqlı məqamları deyəsiniz ki, sizin obrazlar nə ilə seçilirdi? Sözün düzü senarini oxuyanda mən bu senaridə özümü görə bilmirdim. Nəyə görə görə bilmirdim? Çünki Vidadi müəllim çölçümüzü tamam başqa formada yazmışdı. Enli, kürəkli, bir boylu, buxunlu, cüssəli bir İgit kimi yazmışdı, amma mən o qədər də siz gördüyünüz kimi boylu buxunlu bir igit deyiləm. Şumal oğlanam mən. Bəli. Daha çox Məcnun obrazına yaraşır bu arada xarici görünüşü. İnsanı belə başqa cür poeziya aparır, çünki yaratdığım bir neçə obraz var idi ki, elə bizdə, bizim studiyamızda da yaradan zaman səni elə sevgi ilə, qəlbi ilə aşan duruşan bir gənc kimi gördü. Amma demək ki, aktyorun məharətdə elə bundan ibarətdir də. Elə deyilmi? Təbii ki, başqalaşmaq, dəyişmək o bizim peşəmizin bir hissəsidir. Və biz Şamil müəllimdən bu haqda söhbət eləyəndə, filmin kastigində iştirak eləyəndə, seçim turlarında mən demişdim ki, bəs Şamil müəllim, yəqin ki, mən bu obraza uyğun deyiləm. Tərəddüd edirəm. Bəli, Vidadi müəllimin işlədiyi Yux teatrında bir aktyorumuz vardı, Ruslan Amur. O daha çox uyğun gəlirdi mənim, o həmən seçim turlarında o da iştirak edirdi və Şamil müəllim dedi ki, yox, sən səhv düşünürsən, sən daha çox uyğun gəlirsən, çünki bizim çölçü tamam bir fərqli, bir başqa çölçü olmalıdır. Bu, deyək ki, şəhərə daha çox meyilli olan bir insan olmalıdır. Bu da rejissorun baxışı idi də? Bəli, və o rejissorun yozumundan irəli gələrək mən bu filmdə yer aldım.
və balaca çölçümüz də Cavidandır və biz neçə vaxtı filmdən sonra görüşmürdük. Təqdimatından sonra bugün görüşmüşük. Artıq o balaca çölçü deyil artıq. Demək ki, gözünüzdə var bir şey baxmışıq. Böyük çölçü olub. Maşallah. Cavidan, biraz sən öz rolun haqqında danış bizə. O dövrdə artıq həmin obraz, mənim canlandırdığım obraz daha çox elə bir ki, atasının qoyduğu o çölçü obrazı ki, yəni uşaq məhz bu obrazda olmalıdır. Uşaq artıq o haqda biraz düşünməyə başlamışdı ki, yəni nəyə görə mən məhz buyam, yəni nəyə görə mənim adım çölçüdür, yəni nəyə görə mənim atamın qoyduğu sərhədlərdən çölə çıxa bilmərəm. Cavidan böyüdü o çölçüdən bu çölçüyə qədər? O çölçüdən bu çölçüyə qədər bəli. İndi o sətləri aşa bilərmi, yoxsa yox səncə? O sətləri, yəni ağlı ilə aşa bilər. Deməli film nəyisə öyrətdi, sınar öyrətdi. Bilirik ki, çölçü ümumiyyətcə bir çox festivallarda iştirak edib və mükafatlar qazanıb və ötən ayda mükafat aldım. Bu nə festival idi? Kim iştirak etdi? Necə oldu? Bu Kəlküttdə Kult Filmlər Festivalı təşkil olunur. Orada dünyanın məşhur rejissorları, məşhur filmlər bax o festivallarda iştirak edir. Mənim özüm üçün də çox qeyri-adi oldu ki, çölçü mart ayı üçün, yəni artıq çölçü 5 ildir çəkilib. 2012-ci ilin filmidir, 17-ci ildə hələ də aktuallığını itirməyib və baş mükafata layiq görülüb. Yəni çölçü yenə də hələ deyim ki, iki festivalda baş mükafat uğrunda mübarizə aparır. İyun ayının 30-undan iyulun 3-ünə qədər Kayman Film Festivalında, Amerikanın Kayman adalarında keçiriləcək möhtəşəm bir festivaldır. Orada baş mükafata nominant bölməsindədir. Ayın 22-si də Bəhruzla inşallah Alanya Türkiyədə keçiriləcək Alanya Film Festivalına uçmalıyıq. Orada da Bəhruz Azərbaycanı, Azərbaycan sənətini mənlə bir yerdə çalışacaq, təmsil edəcək. İnşallah, xeyirlisi ilə. Əlbəttə ki, uğurlarınız bol olsun deyirik. Deyirik ki, mən orada mən aktyorum nömrəsini də oynayacağım. Sizin verilişdə oynadığım nömrə. Elza Seycanın məşhur ifası ilə bərabər. Sizin aranızda istedadlarınız boldur. Maşallah, istedadsız deyir insanlar filmi çəkib bu neçə illərdir belə onu zirvədə saxlaya bilməzlər. Amma aranızda elə bir istedad var ki, o istedadın fərqli bir istedadları var. Əminəm ki, yalancı yox. Doğurçu gitaramızı ona versək, biz nəsə əldə edə bilərik. Edə bilərik. Gecəsinə, gündüzünə, nəğməsinə, sözünə, qızların ala gözünə örtüldüm qapı kimi. Anam daha məndən nigaran olmaz, əlim cibindədir, ağlım başımda. Anam daha məndən nigaran olman, əlim cibindədir, ağlım başımda. Dörd yandan dərd gəlsə ölərəm, amma kimsə xəbər tutmaz gözüm yaşından. Bu qıfılı, bu kilidi örtüldüm qapı kimi. Qapılar vardı ki, yerə diz qoyub, qıfılına, kilidinə üz qoyub, öpmək istəyirdim, öpə bilmədim. Qapılar vardı ki, yerə diz qoyub, qıfılına, kilidinə üz qoyub,
Öpmək istəyirdim, öpə bilmədim. Qapılar vardı ki, qıcıb dişimi, yumruğumu, təpiyimi, başımı, yumruğumu, təpiyimi, başımı çırpmaq istəyirdim, çırpa bilmədim. Kiridim, anam, kiridim. Kiridim, tamam, kiridim. Fılın, bu kilidin örtüldün. Bravo! Bravo! Teşekkür ederim. Buyurun gençler. İstedat bir budursa, bak bu da istedatdır. Öğrenmeli bir çox şeyler var. Həqiqətən de biz gençler qibtə edirik sizə. Həm bu cür sinari müəllifi, həm bu cür ifalar, bu cür səs. Və mahnının sözlərinə də fikir verdim ki, illər ərzində yığılan sözlərdir onlar hamısı. Onlar bir günün içində və ya bir ayın içində yaşanmır. Onlar illərlə hər bir kəlmə yazılır. Günlərin bir günündə bir rəssam öz şəkilini satır. Belə deyək də, balaca bir şəkil. Biri yaxınlaşır, soruşur ki, bu şəkilin qiyməti neçədir? Deyir, 50 min. Fikirləşir ki, yəqin rəssamdır, hə? Ötüb keçir. Növbəti adam yaxınlaşır, deyir, bu şəkilin qiyməti neçədir? Deyir, 50 min. Deyir, o kişi, sən bu şəkilin üstündə neçə saat işləmirsən ki, bunu 50 minə satırsan? Deyir, 2 saat. 2 saat olan işi, deyir, 50 minə satarlar. Deyir, mən 50 il və 2 saat işləmişəm onun üstündə. Təşəkkür edirik sizə. Həqiqətən də çox minnətdarıq ki, bu gün də vaxt tapıb gəldiniz. Bundan sonra hələ deyirsiniz ki, çox böyük bir müddət keçməyib. Amma biz istəyirik ki, bir 5 ildən sonra da Çölçü elə olduğu kimdə öz adını qorusun, o zirvələrdə qalsın. Artıq 5 il üzərinə balaca Çölçümüzü dəvət edib soruşacaq ki, Çölçü, vəziyyət necədir? Çünki artıq Çölçü üçün də böyük bir təcrübə oldu. Hər birinizə təşəkkür etmək istəyirik. Və yeni uğurlarınızı da, yeni filmlərinizi də gözləyirik. Bir daha xatırladaq ki, bugün bizimlə bərabər Çölçü filminin rejissoru Şamil Əliyev, ssenari müəllifi Vidadə Həsənov və aktyorlar Bəhruz Vaqifoğlu və Cavidan Məmmədli idi. Biz isə qısa bir aradan sonra sizə istəyirik ki, elə master klaslardan danışaq. Bu səfər bizə 20 gün ərzində ingilis dilini istədiyimiz tərzdə öyrədən bizə Emir Quliyev keçəcək bu master klası elə bizim 2x2-nin uşaqlarına. Əcnəbi dil bilgisi bizə hər sahədə gərək olur. Xüsusən də günü-gündən əcnəbilərin vətənimizə daha çox maraq göstərməsi dil bilgisinə olan ehtiyacı daha çox artırır. Bunu nəzərə alan komandamız səy ilə ingilis dili öyrənir. Üçüncü dərs. Bugünkü dərsimizdə əmr cümlələrini öyrənəcəyik. Dostlar, 3 əsas cümlə tipi var. Nəqli, əmr, sual. Bəs niyə ən asan cümlə əmr cümləsidir? Çünki bir sözlə düzəlir. Misal üçün, get, otur və yaxud start. Start, başla, okay? Tak, əmrin bir də cəm forması var ingiliscə. Gəlin, başlayaq. Necə? Let's start. Let's start. Bu hər iki əmr cümləsinin inkarı da var. O nədərdir? Don't. Don't. Don't start. Bir də nə? Yox. Let's. Necə? Let's not start. Mənə gəlir 20-30 dənə ən vacib gündəlik işlənən əmr cümlələrini bilsək kifayətdir. Mənə zəng et, mənə de, məni anla, mənə kömək et, mənə göstər, mənə ver və s. Baxın, give me, okay? Nə isə, okay? Məsələn, give me your pen, tutalım. Give me your pen. Bəs bir də mini buradan çıxartsam necə olacaq? Give your pen, keçəcək bura. Sonra nə olacaq? Mənə necə olacaq? To me. Fantastic guy. To me. Bəs onda olma, necə demək olar? Olma. Məsələn, tam ki, pis olma. Sən pissən, məsələn, tam. Don't be. Baxın, ingilis dilində belə bir söz var.
Honor. Honor. Honor, honest sözünün isim formasıdır. Honor isimdir. Ləyaqət, dürüstlük. Amma honest sifət formasıdır. Honest. Əlbəttə ki, dilə yiyələnmək üçün söz bazamızı mütləq artırmalıyıq. İndi isə gəlin birgə ingilis dilində yeni sözlər öyrənək. Behave, davranmaq, özünə aparmaq, davranmaq. Understand, anlamaq. Pretend, rola girmək. Envy, qibdə etmək, paxıllıq eləmək. Offend, incitmək. Flatter, yaltaqlanmaq. To dream, arzulamaq, xəyal etmək, yuxu görmək. Whisper, pıçıldamaq. Disturb, narahat etmək. Scare, qorxutmaq. Accept, qəbul etmək. Know, bilmək. To believe, inanmaq. To lie, yalan danışmaq. To obey, tabi olmaq. To respect, hörmət etmək. Dostlar, bugünkü dərsimizdə feilin əmr formasını və ingilis dilində yeni sözlər öyrəndik. Növbəti dərsimizdə nələri öyrənəcəyimizi bilmək istəyirsinizsə, təlimçimizi diqqətlə dinləyin. Geyim və bir də onunla bağlı olan digər feillər və 30 əlavə söz və bir də ki, modal feilləri öyrənəcəyik. Təşəkkür edirik əlbəttə ki Old City qrupuna və elə bizim növbəti qonağımız Xəzər ailəmizin ən yaxın dostlarından biridir. Belə ki o kimdir? Onun mən deyim. Deməli, filmlərin və verilişlərin maraqlı alınması üçün sən özün bilirsən ki, dekor danılmaz bir faktordur. Misal üçün, siz də ilk olaraq bizim qarşımıza təqdim edən dekorumuz idi ki, siz dekora baxıb və bizə ailədə olduğunuz artıq bizdən ayrıla bilmirsiniz. Və biz Xəzər ailəsi olaraq, Xəzər TV olaraq onları etibar edirik. Onlar bizim dostumuzdur. Bakı Strafor Kəsim şirkətinin direktoru Nahid Əminov bugün qonağımızdır. Hoş gəlmişsiniz. Təşəkkür edirik. Demək ki, o müqəssiri tapdım. O müqəssir ki, nəsib olsa verilişində rüyanın bir dənə böyük, özündən də böyük bir portretini yaradan. Bəs niyə bu inəli boş gəlmişsən? Mənə portretim yoxdur. Hanı firan portreti? Hə, şəkilim yox idi səndə. Hə, anladım da şəkil verməmişdim insana. İstəyərdiniz, bizdən biz sizə firanın ən qədər şəkillər var. Hər gün şəkil çəkdirir. Özdə hər dəqiqə demək olar. Gəlin, ilk öncə başlayaq sizin bu kəsim şirkətindən. Bakı Strafor. Strafor nədir? Bu ad hardan yarandı? Strafor ümumiyyətlə türk sözüdür. Yəni, bizdə Azərbaycanda yəni pinoplast olaraq işlənən bir sözdür. Yəni, sadəcə biz yəni, bunu Bakıda ilk elədik. Yəni, strafor burada da yəni, reallaşdırmaq istədik. Və çox uğurlu alındı. Strafor bizdə də var da. Baxın, bəli, iki vurur ki, bizdə pinoplastdır. Bəli, biz bizim işlər. Bizim işlərdir bunlar hamısı. Hə, demişdir ki, yəni göndərmişəm də iki vurur ki. Bu arada kifayət edəndə. Böyüdü. Hərəmizə bir dənə. Ümumiyyətlə, dekorlarda hansı hissələr sizin işlərinizə rast gəlinir? Yəni, sırf pinoplastdır, strafordur yoxsa? Bəli, sırf yəni, strafor işi görürük. Səhnə, ad günü, toy, dekorasiya, yəni, studiyalar. Bəs dekordan başqa harda istifadə etmək olar onları? Biz özəl günə hədiyə, romantik günlər üçün, toylar üçün, yəni foto studiyalar üçün indi aladıra çalışırıq. Yəni. Maraqlı dekorlarda yəni. Bizim studiyada ümumiyyətlə hər kəs, hətta bizim bax görürsən, divarda gitaramız var ha. Onlar da hamısı sizə məxsusdur. Uzağa getmə. Bəli, oldu. Uzağa getmə, bizim ulduzlar. Ulduzlarımızı görürsüz. Bizim ulduzlarımız bəzəyir bax buraları. Bu da əlbəttə ki bizim dəyərli dostlarımızın əl işləridir. Bəli, arxada da var, ulduzlara bürüyüb bizi. Ümumiyyətlə, çoxmu çətindir? Mən bilirəm ki, çox həssas bir materialda çox qırılır, rəngi tam oturmaya da bilər, bəzi yerlərdə rənglər olur. Yəni, strafforla necə işləmək lazımdır? Bəlkə hal-hazırda bizi elə bunu xəyal edən gənclər var ki, bu işlə məşğul olmaq istəyir, onlar bizi izləyir. Çox diqqət cəlb edir, yəni o incə detal olduğu üçün. Həm də biraz məsuliyyət lazımdır, yəni. Bir də incəliklə fikir vermək lazımdır ki, ümumiyyətlə, yəni işin, yəni önəmlidir əsasən ki, işin, yəni yüksək göstərməsi üçün. Bu zaman sizin aranızda iş verənlər var, yoxsa yox? Maraqlı sahələr bilmir. Məyyən qədər çoxdur, bəli. Məsələn, bizim öz iş verənimiz var. İstəyirsiniz, tanış edəyim siz onunla. Bizim də öz iş verənlərimiz var, yəni. Bax, bizim iş verən əyləşib orada, Xəzər Media Mərkəzin köynəyini çevirib, üzvü çevir adını da görək. Çevir, çevir, çevir.
və bu əlbəttə ki iş verən tapdıqdır. Bizim iş verən tapdıq həftə içi 7 gün, gün 24 saatı istənilən şəxsi işlə təmin edir. Onlara iş verir. Yetər ki 9246-ya iş verən sözünü yazıb göndərsinlər. Tapdıq onları Venta qrupa aparacaq. Orada təlimləndirəcək, həmçinin vakansiyalarla tanış edəcək və 7 iş günü ərzində siz artıq işdə olacaqsınız, maaşınız yazılacaq. Ən önəmlisi budur ki, evi artıq çörək apara biləcəksiniz. Tapdıqla iş verəni izləyək, ondan sonra yenidən birlikdəyik. Hərdən bir iş tapmaq üçün bir neçə günümüzü, bəzən isə aylarımızı sərf edirik. Sizin vaxtınıza qənaət edən işverən rubrikası iş axtaranı işverənə daha tez yaxınlaşdırır. Elə iş axtaran Zamiq də bu operativliyimizin sayəsində artıq iş tapanlar siyahısındadır. Mən əslində part-time istirdim. Sağ olsunlar, Venta şirkəti də mənə göndərdi bu iş üçün. Qastronom işi üçün, yaxşı bildiyim üçün bura göndərdilər. Orxan da Zamiq kimi işverənə müraciət edərək sevdiyi işə qovuşub. Mən də bir neçə müddət idi işsiz idim. Yəni Ventaya müraciət etdim, məni işlə təmin etdilər. Hər iki iş tapana işlərində uğurlar diləyib, üz tuturuq iş axtaranları işlə təmin edən Venta şirkətinə. İş axtaranlar, ekrana daha yaxın əyləşin. Çünki Venta şirkətində vakansiyalar üzrə menecer vəzifəsində çalışan Rəhimə xanım sizə üzümüzə gələn həftə üçün mövcud olan vakansiyalar haqqında məlumat verəcək. Bizdə merchandiser, satıcı, kassir, sürücü, promotor, satış meneceri, ekspeditor, yəni belə işlərimiz var. Yəni bizdə də yaş kriteriyası qoyulur. 18-45 yaş arası maksimum. Şirkətdə daha çox cavan kadrları istəyən baxmayaraq biz orta yaşlı insanlar üçün də işlər təşkil edirik və onları göndəririk. Real işlər olur bizdə. Əmin olsunlar ki, bizə müraciət edən heç bir kəs işsiz qalmayacaq burada. Ən əsası, yəni bizə təcrübəli, təcrübəsiz fərq etməz. Hər bir insanın yaş kriteriyasına uyğun işlə təmin edib şirkətlərə göndəririk. Əgər siz hələ də işsizsizsə, deməli 9246 nömrəsinə işverən yazıb göndərməmisiniz. Hər kəsin istədiyi işi tapmaq öz əlindədir. Düzgün ünvanı isə biz sizi yönləndiririk. Təşəkkür edirik Old City qrupuna və bir çoxları elə bizi efirdən izləyən izləyicilərimiz hər dəfə deyir ki, bu divara şəkillər necə çəkilib, betona çəkilib. Hər dəfə zarafat çoxsa deyirəm ki, yox, bilsəz nəyə çəkilib, özünüz də gülərsiz, deyərsə ola bilməz. Bu elə strafora çəkilib, yəni penoplasta. Bəli, bizim yəni Azərbaycanda işlənən penoplasta. Və eyni zamanda ümumiyyətlə dizaynerlər, dizaynı kim verir? Özünüz verirsiniz yoxsa sifarişçi? Əksər halda sifarişçi verir, yəni amma bizim özümüzün də yəni dizaynlarımız var. Amma adətən yəni sifarişçi verir ki, yəni deyək ki, mən öz xüsusi günümdə ya toy günümdə mən belə bir dekorasiya istəyirəm, yaxud yəni övladımın xoş günündə belə bir dekorasiya istəyirəm. Studiyada da olan, yəni foto studiyalarda olanlar da ki, yəni fotoğrafçılar özləri yəni sifariş verir. Mən istəsəm özüm boyda bir dənə özüm üçün maşın düzəltdirim. Əminəm ki, dəyərli dostumuz elə özümüzün də alışdığı penoplastdan onu da təşkil edəcək. Bəli. Hal-hazırda yəni bizdə də var müəyyən maşınlar. Artıq var. Bəli, biz onu yaratmışıq, düzəltmişik. Onda biz sizdən studiyamızın mini dekorunu istəyəcəyik. Problem yoxdur. Görürsən, əyləşən zaman onu qıra bilərik, yoxsa yox? Biz elə eləyək ki, qırılmaz. Hətta, bax gözləyirik, söz verdiniz. Bəli. Tamaşaçıları da unutmuruq. 2x2-də nə kimi yeniliyi görə bilərdiniz burada? Bu da sizin işinizdir, bilirik. Müəyyən dekorları dəyişmək lazımdır. Hansını? Deyək ki, biraz çoxaltmaq lazımdır dekorları. Məsələn, müəyyən istələri, boşluqlar. O zaman yeni mövsüm.
O zaman bu işten zərvə, sən bax detallarını, əlavələrini yaz, qeyd elə. Biz də əlbəttə ki, sənə böyük bir işin üçün təşəkkür edək və buyur, studiyamız sənə əvalə. Təkcə bizim yox, Xəzər Media Mərkəzimizin bütün studiyaları sənə əvalə olunub ki, işinin döhtəsindən layiqincə gəlirsən, təşəkkür edirik sənə. Təşəkkür edirik və bir daha xatırladırıq ki, bugün bizimlə Bakı Strafor Kəsim Şirkətinin direktoru Nahid Əminov idi. Biz isə əlbəttə dostlara da təşəkkür etməyi unutmamalıyıq. Ona görə də keçid edək bizim dəyərli dostlarımıza. Deyirəm ki, əgər yükünüz varsa, niyə görə o yükü 19-20-yə etibar etmirsiniz? Yüküm ağırdır demeyin, biz sizin bütün yüklərinizi daşıyacaq, evinizdə təmizlik işləri aparacaq, ürəyiniz istəyən tikinti materiallarını da daşıyacaq, pəhlə qüvvəsi, işçi qüvvəsi, təmirçilər, firordu, sonra daha nələr var? Ay, nələr daha yoxdur, əgər evdə harasa evdən bağa köçürsünüzsə, fikirləşməyin ki, aman Allah, kağız tapmalıyam, dəsmal tapmalıyam, qablaşdırma aparmalıyam, ehtiyac yoxdur. 19-20-yə istənilən mobil operatordan və ev telefonlarından telefon açın, özləri gələcək, bütün malları qablaşdıracaq və təhlükəsiz şəraitdə istədiyiniz məkana çatdıracaq. Nəyə görə? Çünki bizim maşınlarda nə var? Bizim maşınlarda naviqasiya sistemi var. Siz hətta təhlükəsiz bir şəkildə özünüz də izləyə bilərsiniz ki, sizin yükünüz hal-hazırda şəhərin hansı tərəfindədir. Bəli, bu sistem heç bir yerdə yoxdur. 1920 böyük bir ilkə imza atdı. O, reklama ehtiyacı yoxdur. O, sadəcə dostdur və böyük bir işləri, böyük bir yükü sizin əvəzinizə qaldıracaq. Hələ bu harasıdır. Bizim 1920-də təmizlik xidməti də var ki, evlərinizi və ofislərinizin təmizliyini 19-20-yə etibar edə bilərsiniz ki, biz hər yanı pırıl-pırıl tərtəmiz edirik. 19-20 bu nömrəni əzbərləyin, çünki sizə də gərəkli olacaq. Bəli, necə deyirlər, yük sizdən, daşınması bizdən. Gecəmizin tək ulduzu ulduz 91-11-də artıq mənim həyat tərzimdə. Səhər oyandım, işə getmək istəyirəm və ya sadəcə, bax, indi siz də oturub gəzməyə getmək istəyirsinizsə, nə etməlisiniz? Bu nömrəyə zəng etməlisiniz. Niyə? Çünki elə ekonom taksi ulduz 91-11 daim sizin ixtiyarınızdadır. Peşəkar sürücülərimiz Bakını yox, bütün Azərbaycanı 5 barmağı kimi tanıyırlar. Əgər siz də evinizi özəl dekorla bəzəmək, hər mövzuya uyğun olaraq aksesuar istəyirsinizsə, o zaman Rapsodinin yeni bir brendi var ki, Nuraiza Collection. Mütləq ora müraciət edin. Hələ xüsus da yay mövsümü ilə bağlı çox möhtəşəm dekorlar var. Dəniz dekorları, istədiyiniz formada və rəngdə dekorları siz oradan tapa bilərsiniz. Həmçinin bağ evlərinizdə bir az bəzəmək istəyirsinizsə, qonaqlarınızın qarşında bir az lovğalamaq istəyirsinizsə, Nuraiza müraciət edin, mütləq. Və əlbəttə ki, kiməsə hədiyə istəyirsinizsə, peşəsinə uyğun hədiyə istəyirsiniz ki, olsun, o zaman düşünmədən seçəcəyiniz yeganə bir məkan Nuraiza Collection olacaq. Bugün biz sizə yaradıcı olmağı öyrətdik. Düşünürük ki, sizin də xəyal dünyanızda hansısa bir təsvir etdiyiniz sənət, film, fərqi yoxdur. Hər bir şey ola bilər. Çalışın, xəyallarınızı gerçəkləşdirin. İndi isə gecdir artıq, sabah yenə xəyal dolu bir günə sabahın xeyir deyəcəksiniz. Əlbəttə ki, unutmuruq ki, xəyallarımızı gerçəkləşdirmək üçün ən azı bizim də içərimizdə, daxilimizdə olan o məni aşkar etməliyik. Sonda sözü isə bizim dəyərli dostlarımıza, Old City qrupuna və əlbəttə ki, El Sevərlə Miraya verəcək. Buyurun dostlar, söz sizdə. Akdeniz akşamları bir başka aşık oldum, aşık oldum, aşık oldum. Akdeniz
akşamda. İşte aşık oldum, aşık oldum, aşık oldum, aşık oldum, aşık oldum, aşık oldum, aşık oldum. Sağ olun. Nuraysa Collection 1920 yük taşıma hizmeti təqdim etdi.